Azərbaycan pensiyaların artım proqnozu açıqlanıb. Xəbər studiyanın məlumatına görə bu barədə Hesablama Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinə rəyində qeyd olunub. Rəyə əsasən əmək pensiyalarının orta aylıq məbləği bu il 492 manat olacaq. Həmçinin rəydə qeyd olunub ki, 2023-cü ildə əmək pensiyası 435 manat idisə, bu il əmək pensiyalarının orta aylıq məbləğinin 492 manat, 2025-ci ildə isə 511 manat olacağı proqnozlaşdırılır.